şair Nesimi? Bəli hükmüdar. Bunlar da Fəzlin xəlifələridir. Mən Fəzlullahın özünü çağırmışdım. Hardır? Fəzlullah məkandır şahım. Məkansız Allaha deyərlər. Neçə ildir Miranşah məndən Fəzlullahı tələb eləyir. Vermirəm. Budur mənə təşəkkürünüz. Tarixdə belə sui-qəsdlər çox olub şahım. Düşmən bizim aramıza nifaq salmaq istəyir. Kim? Axtarırıq. Fəzlullaha çatdır. Dan namazına qədər gəlməsə, xəlifələri edam olunacaq. Biz saraya birgə gəlmişik. Birgə döləcəyik. Əvvəl məni dinlə şah. Sonra edam buyur. Danış. Üstadımızın məramı sənin haqdır. Teymurləngin əsarətindən qutarmaq və Azərbaycanı Şirvanın təhti himayəsində cəmləşdirmək üçün biz sənə kömək etməyə hazırıq. Ümdə şərtimiz. Şah və şahın bahadırları gərək hürufi elmini istinad etsinlər. Yəni haqqı danaq? Əksinə şahım. Fəzlin kitablarını mənimsəsən, həqiqəti fəhm edərsən. Allahın birliyində deyilsə həqiqət hardadır? Cümlə aləm özü Allahdır, şahım. Aləm zərrələrdən ibarətdir. Hər bir zərrənin öz bətnində xalq etmək qüdrəti var. Mən şahım. Qılınç tutan əl lazımdır mənə. Fəzlin elminə isnad eləmədən döyüşə bilmərik. Döyüşərsiz, məqlub olarsız. Bəs İskəndər Zülqərneyn nə ilə qalib gəlirdi? O ki, sizin elmə vaqif deyildi. Bəs Sultan Bayezid? Teymur özü? İskəndər kimi Teymur da Bayezid də böyük sərkərdələrdi. Amma əsgərləri acizdilər. Necə? Dünyaları fəth eləyən əsgər aciz? Əsgərin gücü qılıncda yox. Əqidədə olmalıdır şahım. Onların etiqatları Quranadır. Quransa deyir, insan zəif və aciz xəlq olub. Taleyi alnına yazılıb. Yəni, öz iradəsi yoxdur. Heç bir şeyə qadir deyil. Bəlaya düşər olan insan bir Allaha pənah gətirməli və yalnız onun kəramətindən imdad gözləməlidir. Həqiqət isə belədir ki, Adəm din kitablarının yazılmasından çox qədimlərdə mövcud olmuş həmin xaliq zərrələrin məcmunundan insan özü xaliqdir. Amma cəhalət üzündən bunu bilmir. Elmə vaqif olub, öz xilqətini dərk edənlər deyirlər, Həqq Taala insanoğlu özüdür. Həqiqət! Belə insan yenilməzdir. İnsana etiqad et, şahım. Xilasımız bundadır. Çoxdurmu belə tanrılıq iddiasında olanlar? Azərbaycanın hər yerində, Rumelində, İranda, İraqda müridlərimiz Fəzlin elmini yayırlar. Nə üçün belə geniş? Dünyanı cəhalətdən qutarmaq üçün. Bu kafirlərin elmi ilan zəhərindən də bətərdir. Şahı mürtət edəcəklər. Divanxananın qaplarını tutun. Əflatın deyir, əgər başmaqçı kamil sənətkar olmasa, dövlət bundan o qədər də zərərdir də olmaz. Cəmaat pis ayaqqabı giyər və salam. Amma şahların müəllimləri öz borclarını ləyaqətlə ödəməsələr, məmləkətdə cahil və yaramaz adamlardan ibarət bütöv bir nəsil peyda olar. Teymurun xəbərgir dərvişlərinin, seyidlərin nəzarəti altında sizin mədrəsələrdə dərs deməyiniz qeyri-mümkündür. Siz şəriyyəti kökündən qoparırsınız. Şəriyyət Teymurun əlində qəsbkarlıq silahıdır, şahım. Biz onun silahını sındırmalıyıq. Verin kitabları. Kitablar hamısı bir yerdə cavidanlığa adlanır. Kainat, insan və idrak haqqında əbədi həqiqətlər. Oxuyarsan bu kitabları... Və Allah olaram. Elmli və ədalətli şah, iki qat Allahdır. Tutun kafirləri!
adamlar yandırılacaklar. Belki Emir Teymur'a hediye gönderesin onları. Ve benim hürufilerle alakamı sübuta itiresin. Kulağ az Şeyh Azam ve ömürlük yadında saxla. 12 yıl bundan evvel Şirvan cemaati qiyam kaldırıp, Şirvan Şah Huşen Kesrani'ni qətlə yetirdi. Ve kasıb bir rəncbəri təxtə çıxartdı. O vaxtdan mənəm Şirvan Şah, İbrahim əvvəl, ikinci Şah yoxdur. Mən hökmranlıq iddiasında deyiləm Şah. Kimdir bu adamlar? Peygamber evladı, seyitlerdi. Peygamber evladı kılınç gezdirir. Ben bu adamları 7 yıl bundan evvel Bakı civarında Toxtamış xanla müharibədə Miranşahın ordusunda görmüşəm. Mən Əmir Teymurla müttəfiqəm şeyh. Və Teymura sədaqətimi minlərlə əskərimin qanı bahasına sübuta yetirmişəm. Miranşaha çatdır. Müttəfiqlərinin işinə qarışmağı Teymur heç kəsə bağışlamır. Hətta öz varislərinə də.